Ah, mən gündən günə bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən, dostdan, aşinadan necə əl çəkim? Bir yanda tərlanlar, dumanlı dağlar, bir yanda kəkliklər, ayna bulaqlar, bir yanda bülbüllər, çiçəkli bağlar. Mən bu tamaşadan necə əl çəkim? Həyat dedikləri bu keşməkeşdən, qəlbimdə, qanımda yanan atəşdən, gecədən, gündüzdən, aydan, günəşdən, bu əngin fəzadan necə əl çəkim?